Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən gavalı salata hazırlayacağam. Bunun üçün lazım olan ərzaqlar: 300 qram toyuq filesi, 4 ədəd yumurta, 150 qram Holland pendiri, 150 qram qoz ləpəsi, 200 qram gavalı qurusu. Streçlədiyim şüşə qaba əvvəlcə mayonezi əlavə edirəm. Daha sonra toyuq filesini, doğranmış qoz ləpəsini əlavə edib mayonezləyirəm. Ardınca gavalını və yumurtanı əlavə edirəm. Yenidən 2 qatı bu formada təkrarlayıram. Zövqə görə duz və qara istiot əlavə edirəm. Formasını yaxşı saxlaması üçün 1 saat soyuducuda saxlayıram. Üzərinə rəndələnmiş Holland pendiri,
Kənarlarını isə qoz ovuntusu səpirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.